Badamlı Mineral Sularının baş sponsorluğu. Nikora Pörsün saç ağrımasının qarşısını alan Bionex şampunlarının, Astoria Fitness və Spa Mərkəzinin sponsorluğu, Ömür Klinikasının təşkilatı dəstəyi ilə Azad Azərbaycan Teleradio Yayım Şirkəti və Soy Production təqdim edir. Eləmək ümidi ilə burada və indi efirdə olanlar aranjmançı Mahir İbrahimov və onun stil ansamblı telli sazda, qara telli sazda, qara telli Akşin Taryeloğlu, Key xanım, Göhdə, sən neyiniyəsən? Hər halda mən kürəyimi çörməyəcəm. Elə isə topuş bacı. Dilarə. Türklər demiş, vaxtı qayb etmədən sizə burada və indi boxça xəbərlərimizi təqdim eləmək istəyirik. Necədir? Adamlının baş sponsorluğu ilə Ömür Klinikasının, Astoria Bakı Fitness Spa Mərkəzinin, Mikura Pulsun və eyni zamanda saç ağarmasının qarşısını alan Bionex şampunlarının sponsorluğu ilə burada və indi sizə boxça xəbərlərini təqdim edirik. Atalarda belə bir məsəl var. Qəribi vurmuşlar, vay vətən demiş. Mən sizi elimizdə baş verən yerli xəbərlərlə tanış eləyəcəm. Rəqsanə yeni sevgilisi Faiqdən ayrıldı. Bu məsələyə bəzi insanlar deyiblər ki, Rəqsanə bununla özünü reklam elətdirirdi. Rəqsanə isə deyib ki, mən bir neçə dəfə maşınımı vurmuşam və kifayət qədər də reklamım olub. Mənim indi reklama heç bir ehtiyacım yoxdur. Nadir Qafarzadə isə deyib ki, əgər Lady Gaga mənimlə duet oxumaq istəsə, mən bu haqda fikirləşərəm. Bu sözü deyəndən sonra Nadir gülüb. Nadiri başa düşmək olar. Həqiqətən də gülməli söz deyib. Elza da deyib ki, Nadir, mən pis yaxşı Azərbaycanın Lady Gaga-sıyam. Gəl mənimlə duet oxuyaq. Nadir də deyib ki, Elza, bugün yaman çox gülmüşəm. Sən də bir tərəfdən məni güldürmə. Yerli xəbərlərdən bu qədər. Bir qohumun kimdir? Deyir, yaxın qonşum. Mən sizə qonşu xəbərlərini çatdıracağım. Müğənnisə Əlişan deyib ki, mənə cadu eləyiblər. Bu xəbəri eşdən Xuraman Şal deyib ki, ümumiyyətlə, bütün dünya ulduzlarına cadu eləyiblər. Hətta mənə. Mənə yox Xuraman Şalıyam. Əlişan deyir ki, evimin divarlarında yazılar yazılır. Sədə Sayın Əlişana baş salıb ki, o sözləri oxu.
Əgər yaxşıdırsa, gətir o sözlərə mahnı bəstələyək. Atalar demişkən, ortada yeyir, qıraqda gəzir. Odur ki, mən sizə qıraqda baş verən xarici xəbərlərdən xəbər verəcəm. Lady Gaga, ya Lady Gaga. Ümumiyyətlə, Lady Gaga ilə deyib ki, 20 yaşında olanların hamısı məni tanıyır. Heç Madonnanı tanımır. Madonna isə deyib ki, məni 20 yaşlı tanımasalar da 50 yaşlıda çox yaşlı tanıyır. Sən gülkü özünə, səni 50 yaşlılar tanımır. Bunlar yaş söhbəti mübahisəsi eləyəndə Əlim Mirəliyev qıraqdan çıxıb deyib ki, Madonnanı kim tanımırsa özünü tanımır demək olar ki. Mən Madonnanı çox yaxşı tanıyıram. Hətta nəvəmə bu yaxınlarda Madonna servizdə alacam əriydən də. Arnold Schwarzenegger'ın kafasını, başını, kəlləsini dağıdıblar. Daha doğrusu partladıblar. İndi bilmirəm partladıblar yoxsa özü partlayıb. İndi onu bu barədə özünə partlamaz. Özünə partlamaz təbii ki də. İndi harasa dəyib. Bir var partlamaq, bir var partlatmaq. Bu məsələ var. İndi mən sizə partlatmadığının məsələsini aydınlaşdıracağam. Bir bir vaxtlar söhbət çıxmamışdı ki, Arnoldun güyəm ikinci arvadı var. O da çıxdı, dedi ki, mənim arvadım zadım yoxdur. Şahı yapışdırırlar. Bunun birinci arvadı, yəni həqiqi arvadı, onun balaca kiçik bir biznesi var, hündüşkalar var, ətli hündüşkalar. Elə bir evdən çıxır, doqqazın qırağına gicgənlik var. Oy, adım ora düşməsin. O gicgənlikdə hündüşkalarını otar. Bu orma otartan zaman, özü də oturur onları mahnı oxuya, oyan, bir an, eşşə şabalıqları deyirlər, meşşə şabalıqları. Hərdən bir onların dəncəklərin, ondan da sarı yağlı olurlar axı. Bir də gözün qırağından baxır ki, Arnoddan bu adına yapışdırılan arvad, güya ki deyirdi, mən gəzmirəm, mənim ikinci arvadım yoxdur, başlayışdı. O nədir, belə keçdi, girdilər çəkiliş meydançasına. Onu Arnoldun arvadı görər görməz, elə bir qan təzi qalxıb. Hündüşkaları qovalaya-qovalaya aparıb inə salıb, əlində çomaq gedir. Yaxınlaşın Arnold işbaslayın qıra. Yersə bir dənə yeki də atıyor, tap, apar, atır ona. O da gəlir, gəlir onun başına. Amma yarılmır. Oy, Arnold terminat kimi şeydir. Hara yarılsın. Gördü, yarılmır. O ana baxır, bu ana baxır, hə, nə xarım, deyir. Bir də baxır əlində çomağı, hündüşkə otardığı çomaq. Onunla qanır, ayınla bəni, bir dənə kəllər ortası, bir dənə vurur, deyə patlayacaq da qarpız kimi. Baxır, görür, heç nə olmadı. Schwarzenegger hər ağaca partlayan deyir axı. Deyir, yox, gərək bunu eləyəm. Gedir dala-dala, delara başı, diqqətdən qulaq asır. Arxaya gedir, yavaş-yavaş yaxınlaşır. Əlim budalından, bir dənə yavaşca belə qoymağından, Arnoldu baş, pat! Qarpız kimi patlayır. Hal-hazırda Arnoldun yerinə arvad çəkilir. Arva belə. Mədəniyyət xəbərləri. Bu yaxınlarda Embrazis qrupunun rəhbəri Namiq qardaş qrupun üzvlərini özünün qara 07-sinə dolduraraq şəhərə gəzməyə çıxıb. Şəhər gəzintisi zamanı az qalıb ki, Namiq yoldan keçən Əli Mirəliyevi vursun. Əli Mirəliyev isə cəld yolun kənarına turlanaraq deyib, ay Namiq, sənin nə vaxt sürücülük mədəniyyətin olacaq? Mədəniyyət xəbərləri bu qədər. İndi isə idman xəbərləri. Səyyəd Əlizadə təcil olaraq bütün jurnalistləri başına yığıb bildirdi ki, biz girək qol-qola, gəl gedək futbola mahnısını remix variantını oxumaq istəyirəm. Nə bilirsiniz, necə bilirsiniz, oxuyumu? Bu xəbəri işlə jurnalistlər köf peşmə öz-özlərində deyinə-deyinə qayıdıb gəliblər bir yana. İdman xəbərləri haqqında bu qədər. Hava haqqında. Əhəriz Məmədoğlu toy kitabçasını termişdir. Elariz deyir ki, bilmirəm, ay neçəsi doydu olmalıyam, bilmirəm, kimdən nə qədər bey almışam, hamısı kitabın içərisində idi, kitabçasını tapa bilmirəm, bax, belə qalmışam havada, hava haqqında bu qədər. Bə
bu yerdə isə yeni sponsorumuz olan saç ağarmasına qarşı istifadə olunan Bionex şampunları haqqında danışmaq üçün xüsusi qonağımız var. Alqışlarınızla onu dəvət edirik. Qonağımız fəlsəfə üzrə tibb doktoru, Azərbaycan Tibb Universitetinin yoluxucu xəstəliklər üzrə dosenti, eyni zamanda həkim infeksionist Ata Kişizadə Sədrəddin müəllimdir. Xoş gəlmisiniz. Bizim təbii ki, sponsorumuz saç ağarmasının qarşısını alan Bionex şampunlardır. Mən istəyirəm, bir siz özünüz geniş məlumat verin. Davamını söz əsnasında, söhbət əsnasında danışarıq. Buyurun. Çox sağ olun, Dilara xanım. Bionex saç ağarmasına qarşı təbii vasitədir. Demək, bugünə qədər nə qədər vasitələr mövcud olsa da, saç ağarması üçün elə bir vasitə mövcud deyildir. Lakin bugün Bionex həyatda yenilikdir. Belə ki, bilirsiniz ki, ayrı-ayrı təsirlərdən, həm yaşla əlaqədar, eləcə də orqanizmdə qocalma ilə, yaşartması ilə əlaqədar, maddələr mübadiləsi pozğunluğundan, stres faktorunun təsirindən, dərman maddələrinin uzun müddətli qəbulundan və kortikosteroid hormonların artıq dozada uzun müddətli istifadəsi saç ağarmasına, orqanizmə zərərli təsirlərindən biri də saçın vaxtından əvvəl ağarmasına gətirib çıxardır. Bütün bunların qarşısını almaq üçün bunun əsas təsiri saçın ağarma mexanizmi nədən irəli gəlir? Bilirsiniz ki, saçların əsasən dibində hüceyrələr var ki, melanosit hüceyrələri, onlar özündən melanin pigmenti ifraz edirlər ki, normada bu saçlarda insanlarda hər bir insanın fərdi olaraq saçının rəngini həmin melanin pigmenti verir. Lakin bayaqdan saydığım faktorlar və yaşın artması o bütün hüceyrələrin qocalması ilə əlaqədar melanositlər melanin pigmentini ifraz edə bilmirlər, çatdırmırlar. Ona görə də həmin follikullar boş qaldığına görə saçın rəngi ağarır. Bugün təklif elədiyimiz Bionex şampunu və spreyi isə təbii vasitədir, otlardan alınmışdır. Bunun tərkibi əsasən mersin bitkisinin efir yağlarıdır, yemişin, bir də pandanut meyvələrinin əsas ekstraktından hazırlanmışdır, təbiidir. Demək olar ki, tam bitki tərkiblidir. Tam bitki tərkiblidir, heç bir əlavə kimyəvi qarışığı yoxdur. Bunlar birbaşa həmin bayaqdan dediyimiz melanin pigmentinin artmasına gətirib çıxardır. Melanositlərin inkişafını sürətləndirir, hüceyrə qidalanmasına birbaşa təsir elədiyinə görə həmin hüceyrələr də melanin pigmentini artıq ifraz edir. Bir üzr istəyirəm, bir söz dediniz. Dediniz ki, vaxtından qabaq ağıran saçlar. Bu vaxtından qabaq ağıran saçlara təsir edir, yoxsa vaxtından ağıran saçlara da təsir edir? Bütün saçlara hansı təsirdən olur olsun, həm qocalığına əlaqədar, həm də bayaqdan saydığım bütün faktorlardan ağarmış saçların hamısının əvvəlki rəngini tam bərpa edir. Yəni, bütün yaş məhdudiyyəti yoxdur. Yaş məhdudiyyəti, yəni, cins məhdudiyyəti. 70-80 yaşında insan saçlarını qaralda bilərmi Bionex? Əgər istəsə, qaralda. Yəni, Bionex ona da qarşıdır. Bəli, Bionex melanin pigmentini tam bərpa eləyir. Heç bir kimyəvi qatqısı yoxdur, tam təbiidir. Və bir çox dünyanın ölkələrində, Fransada, İtaliyada, Avropa ölkələrində laboratoriyalarda testdən keçmişdir və keçirilmiş testdən keçən insanların 100%-ında, demək olar ki, 83% tamamilə saçların qaralmasını. Sədrəddin müəllim, siz yaxşı danışırsınız, amma mən belə sizə baxıram, amma sizin saçlarınız xeyli ağarıb. Bəli, elə ona görə də bugün Bionex firması, yəni Corex firması məni tapıb bura gətirib ki, mən bugündən başlayaraq Bionex istifadə eləyəcəm inandığıma görə, gələcək görüşlərimizdə tamaşaçılar artıq mənim saçlarımı qaralmış görəcək. Və çox maraqlıdır. Sizin saçlarınız təxminən neçə müddətə qaralacaq? Bionex-in şampununun və spreyinin istifadə qaydası demək olar ki, 3 ay müddətindədir. Bu, boyayıcı bir vasitə deyil. Heç bir tamaşaçımız fikirləşməsin ki, bu gün vuracam, sabah tüküm qaralacaq. Və yaxud da boyadan istifadə edən insanlar onların boyasını istifadə edə bilərlər. Bunun müddəti 3 ay müddətində istifadə olunmalıdır. Şampun fasiləsiz və sprey də şampundan sonra saça vurulur. Səhər şampunla yuyulan saç.
2 dəqiqə müddətində şampun vurulduqdan sonra saçın dibinə yaxşı təsir eləsin, dəridən sorulsun deyə 2 dəqiqə yumşaq masaj edilir. Həm qadınlarda, həm kişilərdə. Ondan sonra isə 3-4 dəqiqədən sonra saç yuyulur tamamilə. Axşam isə yatmazdan əvvəl sprey vurulur bütün tük dibinə. Yenə də yüngül masaj edilir və 8 saat müddətində sprey tükün dibində qalmalıdır ki, sorulsun və bayaq dediyimiz pigmentin ifrazına kömək eləyə bilsin. 3 aydan sonra artıq yeni, təzə, qara tüklər çıxır. Yuxarıdakı ağ tüklər yavaş-yavaş vurulub getdiysən, dibindən gələn yeni, yəni 3 ay müddətində tüklərimizi tam qaralda bilərik. Qocalığa son, cavanlığa xoş gəldin deyəcək. Siz də bizə xoş gəldiniz. Yəni, saçların qaralmasına 100% təminat verir və heç bir yan təsiri yoxdur. Allergik reaksiya vermir. Ona görə arxayınçılıqla, ham rahatçılıqla istifadə edir. Hətta tökülməni də qarşısına alır mən bildiyimə görə. Müəyyən qədər tükün tipin bərkidir. Bəli, eləcə də zədələnmiş saç kötücülərinin inkişafına daha yaxşı təsir. Çox gözəl. Ona görə də məsləhətdir, ham istifadə edə bilər. Bu məlumatınıza görə sədrətli müəllim sizə təşəkkür edirəm və təbii ki 3 aydan sonra sizi burada gözləyirik. Çox sağ olun, təşəkkürlər. Sağ olun. Alqışlar. Bir də ekrana daha yaxın oturun, çünki daha vacib deyəcəklərim var. Baş sponsorumuz 1947-ci ildən bəri adı ilə və dadı ilə dillər əzbəri olan Badamlıdan danışmaq istəyirəm. Biz badamlını çox sevirik, onu sevə-sevə içirik, ürəyimiz istədiyi qədər içirik. Ona görə ki, təbii süfrə suyudur. Təbii süfrə suyunu da istədiyin qədər içə bilərsən. Badamlı 1001 dərdin dərmanıdır. İnsan orqanizmi üçün olduqca yararlı və faydalıdır. Badamlı yerdən elə qazlı halda çıxır. Sonradan bəzi sular kimi ona qaz vurulmur. Badamlının qazsız suyu. Qazlı suyu, təbii meyvələrdən hazırlanmış dadlı, ləzzətli şirələri hamının sevimlisidir. Ən gözəl məclislərimizin, süfrələrimizin yaraşığıdır. Bir də anaların nəzərinə çatdırım ki, südəmər körpələrin qidalarının hazırlanmasında badamının qazsız suyuna istifadə eləyin. Çünki həkimlər də hətta tövsiyə eləyirlər bunu. Bu, uşaq orqanizminə olduqca xeyirlidir. Yəni, əvəzsiz xeyri var. Mütləq badamının qazsız suyundan körpələrinizin qidalarının hazırlanmasında istifadə edin. Əgər 19 litrlik qablarda olan badamının qazsız suyuna sifariş vermək istəyirsinizsə, onda əlaqə nömrələrini hazırda ekranda görürsünüz. Mütləq zəng edin, sifariş verin. Ürəklərə sərinlik gətirən badamlıya, baş sponsorumuza dərin təşəkkürümüzü bildiririk. Ömür klinikasından olduqca vacib məlumatlarım var, ona görə xahiş edirəm, çox diqqətli olun. Ultrasəs müayinəsi demək olar ki, bütün klinikalarda var. Amma yalnız və yalnız məhz ömür klinikasında olan 4D rejimli ultrasəs müayinəsinin özəllikləri haqqında danışmaq istəyirəm. Demək, bətində olan dölün üzündə, gözündə, başında, əl əyağında ola biləcək qüsurların vaxtından qaba aşkar olunması. Əgər belə bir qüsurlar aşkar olunarsa, hamilə qadına müalicə kursu təyin olunur və o müalicə kursundan sonra həmin dediyim qüsurlar tamamilə aradan qaldırılır. Bundan başqa, bətində körpənin gülümsəməyi, yatmağı, hətta kimə oxşamağı belə aydınca görünür. Və bütün bunlar da hamısı müayinə zamanı çəkilib, film şəklində valideynlərə verilir. Gələcək valideynlər, özünüzü gələcək körpənizin belə ilk görüntülərindən məhrum eləməyin. Bütün bu sevinci də sizə klinikanın ali dərəcəli ginekoloqu, gözəl insan Gülnarə xanım Sultan qızı yaşadacaq. Bir də qeyd edeyim ki, sonsuzluqla bağlı problemləri olan insanlar da mütləq və mütləq ömür klinikasına baş çəksinlər. Çünki məhz ömür klinikasında sonsuzluq probleminə genetik baxımdan və hüceyrə səviyyəsində yanaşılır. Müayinə aparıldıqdan sonra cərrahi müdaxiləsiz, dərmansız, bütün bu sonsuzluq problemi aradan qaldırılır. Demək olar ki, qan dövranı, mədə-bağırsaq sistemi daha da yaxşılaşır. Bütün bu probleminiz də sizin
Söylədiyim kimi, Gülnarə xanım Sultan qızı Ömür Klinikasının ali dərəcəli ginekoloqu tamamilə aradan qaldırılacaq. Bir də Ömür Klinikasının elanı var. Çox diqqətli olun, bunu sizə çatdırmaq istəyirəm. Dekabrın 5-dən 11-nə qədər Ömür Klinikasının ən müasir aparatlarla təmin olunmuş kardiologiya mərkəzində ürək xəstəliyindən əziyyət çəkən pasientlər üçün kardioloqun konsultasiyası pulsuz olacaq. Bir həftə ərzində ürək xəstəliyindən şikayətlənən pasientlərə çox vacib olan 4 kardioloji müayinə, elektrokardioqrama, exokardiografiya, holter monitoringi və stress test müayinəsi olacaq. Eləcə də analizlərə 20% endirim olacaq. Bu fürsəti heç qaçırmayın. Dekabrın 5-dən 11-nə qədər mütləq Ömür Klinikasına baş çəkin. Ünvan Həsən Əliyev küçəsi 135A. Əlaqə nömrələri, telefonları hazırda ekranda görürsünüz. Ömrümüzə sevinç, sağlamlıq, gümrahlıq, eyni zamanda xoşbəxtlik qatan Ömür Klinikasına öz dərin təşəkkürümüzü bildiririk. Bu yerdə sizə böyüklüyünə, komfortuna, istirahət mərkəzi olduğuna, sağlamlığına görə Azərbaycanda tayı bərabəri olmayan Astoria Bakı Fitness Spa mərkəzindən söz açmaq istəyirəm. Burada bütün normativlərə uyğun hovuzlar, ən müasir idman qurğuları, tanınmış məşqçi Kamilin köməyi ilə siz öz bədən quruluşunuzu da ideal şəkilə gətirə bilərsiniz. Bundan başqa burada fitness salı, jacuzzi, sauna, VIP bar, çay evi fəaliyyət göstərir ki, dostlarınızla bahəm çox gözəl istirahət eləyə bilərsiniz. Xüsusi otlardan dəmlənmiş çay içə bilərsiniz ki, siz xüsusilə ləzzət eləyəcək. Əgər ailəvi istirahət eləmək istəyirsinizsə, bütün bu sadaladıqlarım daxil olmaqla ayrıca məkan var. Şəxsən bizim Keyxanım, demək olar ki, 3-4 gündə Astoria Bakı Fitness Spa mərkəzində kef eləyir. 3 günə düz 3 kilo arıqlayıb. Təsəvvür eləyirsiniz, indi birazdan nəticəsini görəcəksiniz təbii ki. Və sizə də tövsiyə eləyirik və demək istəyirik ki, Astoria Bakı Fitness Spa mərkəzində qiymətlər olduqca münasibdir. Mütləq gedin, sağlamlığın, gözəlliyin, istirahətin dadını yalnız və yalnız Astoria Bakı Fitness Spa mərkəzində çıxarın. Təşəkkür edirik sponsorumuza. Hazırda bax üzərimdə gördüyünüz bu xalis okean mirvarisindən ibarət zinət əşyası Mikura Pure şirkətinə məxsusdur. Mikura Pure şirkəti Azərbaycanda düz 4 ildir ki fəaliyyət göstərir, tanınır, sevilir, alıcıları günü-gündən çoxalır və Mikura Pure-un alıcıları aldıqları bu zinət əşyaları ən kübar məclislərə giyinib gedirlər. Və bunu nəzərə alan Mikura Pure şirkəti öz fəaliyyətini daha da genişləndirir. Belə ki, Pearl House evində siz bundan sonra harda görsəniz, görəcəksiniz ki, orada müxtəlif brendlərdə, müxtəlif çeşidlərdə mirvari dəstləri var və bunlardan biri də Almira mirvari dəstləri olacaq ki, bu da bütün yaş dövrlərini, həm yaşlı xanımlar üçün olacaq, həm gənc xanımlar üçün, həm klassik, həm modern üslubda bəyənən insanlar üçün olacaq. Mütləq gedin, baş çəkin. Hazırda üzərimdə gördüyünüz bu xalis okean mirvarisindən ibarət zinət əşyası Mikura Pure şirkətinə məxsusdur. Hansı ki, bax, qara mirvari ilə, daha sonra ağ qızılla, brilliantlarla işlənib, bundan başqa Mikura Pure şirkətində bütün rənglərdə olan mirvarilər, sarı qızılla və digər qiymətli daşlarla olan işləmələr var. Mütləq gedin, Mikura Pure şirkətinə baş çəkin və bu gözəlliyi öz gözlərinizlə görün. Təşəkkür edirik sponsorumuza. Növbəti sponsorumuz olan saç ağarmasının qarşısını alan və yaxud da ağaran saçları qaraldan Bionex şampunları barəsində bayaq qonağımızla bahəm sizinlə danışdıq. Doğrudan da bu olduqca möcüzəvi bir şampundur Bionex şampunları. Həqiqətən ağarmış saçlarınızı qaraltmaq istəyirsinizsə, qocalığınıza son, cavanlığa, gəncliyə xoş gəldin demək istəyirsinizsə, mütləq Bionex şampunlarından istifadə edin. Təşəkkür edirik sponsorumuza.
sponsorlarımızdan bu qədər. İndi bağlanırıq reklamlara. Reklamlardan sonra daha maraqlı olacaq. Mütləq baxın. Elçinə bir göz vurdum, Elman da xəstələndi. Ay maşallah. Belə götürsən, həm özüm yazmışam Allahım. Doğrudan. Mənə deyirəm axı, niyə belə populyarsan? İndi bilməyirsən ki, o müqavil neçənci ilə qədərdir? Bu çoxdan bitir. Toxundurucu bir söz deyilsə. Onda cavab verərsən. Cavab yox, həmin adamı... Başa düşdü, lazım, əsəbləş. Bax, indi burada oturur, düzünü de. Hansınız aşıqdır özünüz? Bu şəxsən mən aşıqam. Başqa... El yaman gülürsən. Elə, Nusa, elə... Nusa, ben ki? Ayıldı ki. Yaxşı vurmayıbsan, elə vuruydun, ölüydün. Bax, bu nə da? Normal bir şey tökün. Onda gəl otur burada. Hayda. Badamlı mineral sularının baş sponsorluğu. Mikura Pörsün. Saç ağarmasının qarşısını alan Bionex şampunlarının. Astoria Fitness və Spa Mərkəzinin sponsorluğu. Ömür Klinikasının təşkilatı dəstəyi ilə burada və indi reklamlardan sonra davam edəcək. Vallahi billahi, bir günlər bir tıfan burada, bir boran, bir ərəsət olacaq ki, gəl görəsən. Qonağımız lalə yanaq, qırmızı yanaq, alışıb yanan telli borçalı. Salam, gəlin. Hoş gəlmişsən. Həmişə sən... Öpüm. Yanan qırıcan. Hoş gəlibsən. Sağ olun. Nətərsən, necəsən? Əla, saz kimi. Saz kimi, görürəm, sazın da əlindədir. Bir söz deyim sənə. Mən eşitmişəm sənə tez-tez sevgi etirafları olur. Amma sən də heç kimi bəyənmirsən. Heç kimi yaxına buraxmırsan. Bunda səbəblər var, onu da birazdan açıqlayacaq. Amma mən, necə deyim, mənə sənə o ünvanlanan bir neçə sevgi məktubu düşdü. Mən onları ixtisar eləyib yazmışam, yazılan sevgi məktubu, gətirmişəm. Gör, hansını bəyənsən, ona da hə deyərsən. Yaxşı mı? Eşidirəm. Sevər yazıb ki, gözəllik, zəhka, ağıl, səmimiyyət, xoş rəftar bir insanda cəmləşib. Nəysə, özümdən çox bəhs etdim. Səndə nə var, nə yox? Bir gözəldə min gözəllik cəmlənib, duruşu da, ədası da gözəldir. Sularında üzüb gedən qəvvasam, dənizi də, adası da gözəldir. Özü nurdan, sözü haqdan gəlibdir. Şahımızdır, enif taxtdan gəlibdir. Dilarə, qulaqlara səsi çoxdan gəlibdir. Sizə çatan sədası da gözəldir. Bu deməkdir ki, telli buna yox deyir. Elgiz yazıb ki, telli, səni çox sevirəm, amma pulu daha çox. Nə deyirsən, at telli? Denə elə pulu mən də çox sevirəm. Valla, pulu hamı... Hamı çox sevir pulu. Yaxşı. Elçin yazıb ki, səhər yemək yiyə bilmirəm, çünki səni düşünürəm. Günorta yemək yiyə bilmirəm, çünki səni düşünürəm. Axşam yemək yiyə bilmirəm, çünki səni düşünürəm. Gecə yata bilmirəm, çünki acam. Hə, onda mən də qoy elçinə deyim ki, Naxçıvanda duz dağı, yanında yarpız dağı. Təzə bir yar sevəcəm elçin kimsinə göz dağı. Aydındır, aydındır. Hə, Elman yazıb ki, Elman yazıb ki, yerə baxıram, səni görürəm, göyə baxıram, səni görürəm, düz baxıram, səni görürəm, çəkir də o yana. Ona da deyək ki, əzizim bəstələndi, gül yığdım, dəstələndi. Elçinə bir göz vurdum, Elman da xəstələndi. Ay, maşallah, ay, maşallah. Və nəhayət,
Nəhayət Elmir yazıb ki, ey gözəl sevgilim, yadındamı o yağmurlu, küləkli, romantik payız günləri? Yadındamı o soyuq, yağışlı günlərdə əl-ələ tutub küçələrdə gəzərdik? Sonra da səhərsi günü burnunu çəkə-çəkə məndən burun dəsmalı istəyirdin. Əzizim belə meylər, düzülüb belə meylər. Nə idi oğlanın adı? Elmir. Elmir, sevən də sevənin axırını gətirib heç belə meylər. Sağ ol, Elmir, sağ ol. Valla, sən elə dedin ki, bu oğlanların hamısına bir e. Hamısı e hər gün gəlmişdi, elə hamısına da bir e. Yox, yaxşıları var idi. Yaxşıları var idi. Fikirləş, fikirləş. Xoş gəlmişsən, bunu keçəyirək. Günlərim, çatıq boydandır. Qonaqlarımız həmişə belə şən-şux əhvalda görünən insanlardır. Və belələrindən biri də gənc müğənni Elnurdur. Xoş gəlmişsən, Elnur. Təşəkkür edirəm. Necəsən? Ayalı, necə ola bilərəm? Ayalı, sən bu... Hər belə dörd yanım gözəl xanımlarla. Necə ola bilərəm? Əslində, yaxşı olmalısan da. Salamlayıram hər kəs məndə. Və burada oturan tamaşaçılarımı. Tüm Azərbaycanlıları salamlayıram. Mənim gözəl sənət yoldaşımı salamlayıram. Və sizi salamlayıram. Sağ ol, çox sağ ol. Ay, Elnur, bu pencərənin qabağı daha gəlmir, ha? Yox, gəlir, prostitüsünü bağlamayıram. Elə? Sən niyə kimi telli? Sən niyə telli kimi danışırsın? İnanırsınız ki, eşidəndə ki, tellidir burada qonaq. Dedim, yox, uça-uça gələz. Yox, olsa siz olan yerə mən uça-uça gələrəm. Çünki sizi də oradan çox istəyirəm. Mən telli nə eşidəndə? Babşı seyirəm. Çox sağ ol, Elmir. Mən üzrəm, sənət yoldaşlarım, sizi də salamlayıram. Ha, onlar da səni salamlayır. Mən səndən bir şey soruşam, Elnur. Zəhmət olmasa gəl buram. Bu Can-cananı sən oxumusan Əzərbaycan? Əlbəttə, bəli. Lap birinci. Lap birinci. Belə götürsən, həm özüm yazmışam ama hanını. Doğrudan. Mənə deyirəm, axı, niyə belə populyarsan? Yoxsa nə baş verə bilərdi ki, sən belə populyar olasan? Amma hər halda, indi sən burada və indi üzr istəyirəm, can-canı oxuyacaqsan. Yox, mən burada gözəl bir mahnı oxuyacağım. Aha. Bizim ölmə sənətkarımıza aid olan Dözə bilmirəm mahnısını oxuyacağım. Və Məhəmməd Bağır müəllimə aid olan gözəl mahnı, onunla ruhu şad olsun deyirəm. Ruhu şad olsun, dözümlü olun. Çünki Elnur sizə Dözə bilmirəm oxuyacaq. Alqışlarınızla başladın. Sözlü dilberim,
Başqa yolu yoxdur. Gəlin mənim. Buyurun. Badamlı suyuna için, badamlıdan bizim baş sponsorumuzdan için ləzzətli sudur. Çünki söhbətimiz daha dadlı, daha maraqlı olsun deyə. Ay telli. Bəyəq nə qədər sevgi məktubları oxudum, hərəsində bir cavab dedin. O, özün demişkən, anarı elədin, heç birini yaxına buraxmadın. Sən nə demişsən ki, belə bir müsahibə vermişsən ki, mənim həyat yoldaşım çox gözəl olmalıdır, hədsiz gözəl olmalıdır. Hə, belə sənə gəlmir ki, belə getsə, sən ailə həyatı qura bilməyəcəksən. Ülarə xan, əvvələ mən də tamaşaçılarımızı salamlayıram. Gözəl yox. Mən deyim ki, o qədər də gözəl deməmişəm, ma qadın kimi gözəl olsan. Prosto sürət pərəstəm. Amma sən deyirsən ki, bu elə gözəl olmalıdır ki, hamı mənə paxıllıq eləməlidir. Valla sürət pərəst olmuşam. Məsəl üçün, belə də paxıllıq eləyirlər. Məsəl üçün, bax, Elnur kimi belə gözəl, qəşəng. Valla. Ondan çətin tapasan. Yoxdur. Elə bir dənə Elnur da Allah qaydılar. Allah qaydılar. Sən də belə ciddi qəbul elədin, Elam. Niyə də Ay Allah. Yeri gəlmiş ki, sən bu yaxınlarda 29 yaşın tamam oldu. Bəli, bəli. Allah necə deyim, 109 qədər ömür versin. Təşəkkür edirəm. İndi bir söz deyim sənə. Mən işdiyimə görə sən heç kimdə hədiyə götürmədin. Vermədilər götürmədi, yoxsa ki, verirdilər yo, götürmədi. Yox, sözün açığı, yəni, yo, belə demədim. Sadəcə dedim, mən ümumiyyətcə ad günü keçirməyi sevmirəm. Hı-hı. Və hədiyə də qəbul eləmədim, xoşlamıram çünki. Mikura kimi hədiyələr olsa, brilliant qızıl belə nəsə, deyərdim. Mən sənə deyim ki, heç bir problem yoxdur, bütün şərtlər var. Mikura piyasa gedə bilərsən. Muskoy var. Yox, kişi üçün deyə bilmərəm desə, amma xanımlar üçün 100% var. Yox, zakaz eləmək olmaz kişi üçün. Kişi üçün mirvari. Mirvari yoxdur, brilliant qızıl. Brilliant qızıl, təbii ki, sifariş eləmək olar, amma nəzər çatdım ki, orada hər bir şey xaric okyan mirvarisinin ibarətisində. Telim, bir şey deyim sənə. Sən deyirsən ki, mən çox qısqanc adamam, hədsiz qısqanc adamam. Hardan bilirsən, sınamısan? Deyirəm, qısqanc olaram. Ya, söhbəti gördün nə təri. Olaram, olaram. Olarsın, yəni, hardan doğrudan, bilirsən ki? Doğrudan ki, mən o adamı ki, çox istəsəm, çox sevsəm. Doğrudan, nəinki onun oturduğu skameykaya da. Yaxşı yer. Bəli, sonra nə bilim, maşında oturduğu yer. Hər yerə qız, hətta telefonuna da. Mən heç kəsə telli kimi sevgili arzulamıram. Başqa nə deyə bilərəm? Ay Allah. Elnur, sən demişsən ki, mən söz verirəm ki, bundan sonra daha heç kimə, heç yerdə cavab qaytarmayacam. Sən elə gəlmir ki, bu sənin toylarına pis təsir göstərəcək. Yox, sadəcə heç kimə cavab vermirəm deyəndə ki, yəni, əgər şəxsiyyəti toxundurucu bir söz deyilsə... Onda cavab verərsən. Cavab yox, həmin adamı... Başa düşdü, lazım, əsəbləşmə. Sonra deyirsən ki, mən neyiniyim ki, mən yaxşı oxuyuram, çoxların da gözü bunu götürmür. Bəlkə heç sən yaxşı oxumayasan, qulağın da dincə olar. O mənim özümdən asıl deyilir, o mənim qanımdadır. Yaxşı, gənc soxuya bilmirsən də sən. Yox, ümumiyyətçi, mənim oxumağımdır, mən demirəm yaxşı oxuyuram, ya pis oxuyuram. Bu mənim oxumağımdır, mənim yaxşı pis oxumağımı onu sizlər deyirsiniz. Elnurun oxumağı necədir? Yeni gəlmişik, ay telli, bax sən hansı verilişə dəvət alırsansa, mütləq elə bir o aşıq Namik də orada olmalıdır. Sonra mənim qulağıma belə xəbər çatdı ki, əslində Namiklə tellinin müqaviləsi var. Dava qalmaqal salıb, özlərini reklam edirlər. İndi bilmək istəyirəm ki, o müqavilə neçənci ilə qədərdir? O çoxdan bitib. Müqavilə bitib. Hə, çoxdan. Eləmi? Elnur, sən demirsən ki, mən ömrümün axırına qədər yaradıcılıqla məşğul olmaq fikrində deyiləm. Bəli, bəli. Deyəsən, səhvini başa düşdün. Yox, sadəcə sözünə çıxı, elə momentlər yaranır ki, sözünə çıxı, doğrudan elə momentlər yaranır ki, hətta bu səhnədən uzaqlaşmaq istəyir. Aha, hətta bu gənc yaşında. Necə? Yox, gəncdən yaşlıdan getmir ki söhbət. Yəni, elə bir situasiya yaranır ki, elə bir momentdə yaşayırıq ki, insan başını salıb aşağı öz işlərinə məşğul olmağa imkan vermir.
Ancaq qıraqdan, məsələn, biri yol saxlamaqçı qabağı kəsmək istəyir. Ya nəsə söz deyir, elə bilir ki, o deyiləsə sözün, dediyi sözün qarşısında mən ki, hansısa xalqın, məsələn, xalqın gözündən düşə bilərəm. Ya nəsə, ya ay bu mahnını bu oxudu, bu niyə bu mahnını oxudu? Ya belə fikirləşmirlər ki, o ruzunu mənə verən Allah Təala-dır. Allahın mənə verdiyini kim məndən ala bilər ki? Heç kim. Təbii ki. Bir də o mahnı oxumaqdan söz düşmüşkən, eşitdim bu yaxınlarda Britaniyalı müğənni George Michael'ın mahnısını da oxumusan. Bu yaxınlarda Nüşabə Ələsgəri dərsi olmadı sizə? Ya, hərənin öz tərzi var da, hərə öz başqa... Del, yaman gülürsən. Nüşabəyə nə olub ki? İdi bir dək, idi diyan. Demək, hara düşürlər? Del, dincə... Demə, hara düşürlər? Telli deyir, Namik, sən aşıq döysən. Namik də deyir ki, Telli, sən aşıq döysən. Bax, indi burada oturacaq, düzünü deyir. Hansınız aşıq döysünüz? Bu şəxsən, mən aşıqam. Namik, demək, sən aşıq deyilsən. Dilarə, yenə başlayacaq qırdırasan. Deyirəm, ağa, ehtiyac var. O, hər ənin öz pərəstişkarı var, Dilarə xan. Mərk çiçəyin öz ətri var. Reklamlardan sonra gülmək qadağandır. Reklamlardan sonra mütləq baxın, çox maraqlı olacaq. Aşıq ingiliscə danışır. Buyurun, Qaranquş xanım. Zərinquş xanım, biz istəyirəm. Qaranquş mənim anamdadır. Qaranquş e? Ay, ay! Ay Allah! Ay Allah! Ay Allah! Ay Allah! Məni yox! Hakim kurban ol! Kömək elə bilər ha? Nuş eləyir. Vay! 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 Tez tez dur! Allah sizi kıyafır eləsin! Nə olanda başını itirirsən? Nə olanda başını itirirəm? Başını cədə itirirəm. Sevdiyin şəxs var, varsa baş hərfi. Badamlı mineral sularının baş sponsorluğu Mikura Pörsün Saç ağarmasının qarşısını alan Bionex şampunlarının Astoria Fitness və Spa Mərkəzinin sponsorluğu Ömür Klinikasının təşkilatı dəstəyi ilə Burada və indi reklamlardan sonra davam edəcək. Olmasa, bu vərəqi alan, burada yazılanları oxu. Qoy, mən gedim sonra. Artıq gülmək qadağandır. Buyur. Aşıq ingiliscə danışır. Lady and gentlemen, boksumuza başlayırıq. Mike Rızazadə. Hakim, ona deyin xalatını çıxartsın. Bak, dəli sənin atamamdan ne çıxmışam, şüyürəm. Çıxart xalatını. Soyuq ola. Çıxardan varam, soyuqdur. Çıxart, çıxart. Sən məşqinə başla. Gəl bir məşq eləyək. Ağır zərbə vurmaq olar. Olar, hə. Lap ağır da vurmaq olar. Yəni... Qurşaqda aşağı olar. Yox, oxarı olar, aşağı yox. Qabı nə boks oldu. Söz deyirəm, kəsici alətlə vurmaq olar. Hətta öldürmək də olar. Olmadı. Onda bunu aç. Aç. Birdən mənə vurarsan açdığım yeri. O dəxli yoxdur.
Saxla görək. Allah, kimə oynamıram? Mən oynamıram, hakim, hakim o alətdə qadağın eləyəsiniz. Kəsiz alət dediniz olmaz. Ona görə... Sən hazırlıqlı gəlibsən. Hə, biz nəsiliksə beləyik. Hakim, onu götürüb bir dəməş gələyək, hakim. Mənim zərbə 1000 kilodur. A, sən Allah, elə elin yıxılmayayım. Başlayın. Başlayırıq. Bura gəl. Sözüm var, özün gəl. Özün gəl. Sən gəl. Başlayalım. Gəl bura. Bax, gəlin burası. Ha, belə boks olar. Əki, bu yəsəni vurmalıyım ya bunu. Yox, məni o. Qərarlaşır. Onu, onu. Onu? Mənim tabuleyim var, mən olmalıyım. Gəl bura. Ay, ay. Ay, Allah. Ay, ay. Ay, Allah. Ay, Allah. Ay, kim olma. Məni yox. Hakim, kurban ol. Məni yoxdur, ha? Ədəbi nəyə gəlmişsin? Kimsə döyülməlidir axı burada. Döy də onu döy. Gəl bura. Gəl. Hop, elə. Say! Bir. Vay! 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 Tez-tez dur. One, three, four. Tezsə saymadı, ha? Ayıldı ki. Yaxşı vurmayıbsan, elə vuraydın, ölüydü. Olmadı ki, hakim. Hakim! Artıq... Hakim. Davay, bir də. Davay. Bir də, bir də, bir də. Bir də. Hani, hu. Hu, belim ağrıdı. Handa huqa. Handa huqa? Handa huqa nədir? Kitayskidir. Ay, bu deyir handa huqa. Bu nə dillə danışır? Nə dillə danışsın? Yəni, başlayın. Handa huqa. Gəl, başlayın. Handa huqa, handa huqa da. Hansı üçün nədir bilmədim. Gəl. Ay! Ay! Fasil eləyək də. Gəlin fasil eləyək. Yo, yo, yo. Bunu saxla. Aç bunu. Bir hələ vur da, vur, yenə yıxı da. Fasil elə, sən nəfəs al biraz daha. Yıxmaqla döyürək açmışam. Vurub yıx. Vurub yıxmaqla. Gətirə, gətir, görə nəyimiz var orada. Nə gətirib sən evdə? Hələ nə qardınız ki, yemək? Nə qardınız? Uzaqda nə yüngül görsər bu. Ortaya gəl. Bu yolla. Gətir, görə nəyimiz var. Bura da. Bəri gəl. Bu ya Allah. İnan. Səhər tezlərinə gidiyimin üstəyəm. Al, ona qoy. Bir sodya əlini vurmamışsa nədir? Mərifətin olsun, qanacağın olsun. İstəmirəm. Sən çörək kəsməsə incəyəsənə. İstəmirəm. Birinci mən götürməliydim. Ala. Ala. Gördün. Ha, birinci mən götürməliydim axı. İnan, inandığımıza piçişdirdim. Tərs piçişdirmisən? Eybi yox, haça paça oldu. Elə bir piçişdirmişik, götür qır. Az bu nədir, bu ya Allah ölərəm. Bu soyuqdur. Bu niyə tərsinə qovsunuz bə? Sən bəyək əllərlə tərsinə taxmışdın, onu biz elədik. Bu yazıq cücüyü nə günə qovsun? Yiyirsən, yiyirsən, o yerlər yiyir. Töyoxdur, töyox. Ax, götürürsən belə. Yox, mənlikdir bu. İnansan, könlümdən şehir keçir. Hansı? Bu məclisin tamburu. Yaxşı simlə tamburu. Tambur nədir? Aşığa qurban olsun, boksçuların gömbulu. Yaşa! Elə biləsən, sana deməyəcəm. Sən xeyri xıdırsan, elə biləsən. Adı xıdırdın, mən xıdır, ye. Bu dağların örpəyi. Yaşa! Onu bəri çoban gətir. Qaytar ördəyi. Aşığa suduya qurban olsun. Baksiyorların gödəyi. Yaşa! Yaşa!
Xeyr. Demirini mən deyəcəm, gəldi. Gəlmişdim otağına. Oyadam səni. Oyadam səni. Topatdılar, oyanmadın. Qulağın kar idi sənin. Birini mən demək istəyirəm. De. Deyir, gözəllərdə, gözəllər içirə, gözəl, qulaq dedin, qulaqda işim qalmışam. Kimə deyirdin kar? Başa düşmədim. Sən kar demək istəyəndə, sən mənim nəslimi nəzər tutdun. Dəxlo. İkinci round. Hani, hınç ağır səhbət gəldi ya. Bu nə demək idi ki? Bu nə demək idi ki? Round, round, aha, aha, aha. Ay, sən başın xarabdır. Nə edin, mən bunu baxsa bu buraca. Hələbə! Hədə, hınq! Qum! Gələ! El arasında qulaq taysın. Mənəm. Buraya gəl. Onun qulağı yoxdur. O əbbal eləsən, sənin qulağını yiyəcəm. Yox, gör hələ mən sənin əlin qaldırıram, yuxarı. Hara? Yuxarı qaldırıram ki, çempionsa. Qaldır. Az bu nədir, sizin başın xəngəl onu olubdur. Səni sən olsun. Qaldır. Çempionumuzu alqışlayalım. Eşk olsun çempionumuza. Maladis. Bir özündən deyəndə, beş də mənim tişimdən, bir dənə də onun qulağından deyərsən. Halal olsun. Sağ ol, yadıya saxla. Halal olsun, halal olsun. Dipsə elib içində gül əkərsən. Onu bəq elə vurmalıyım. Sudiya bacım, necəsən? Nətərsən? Məndə də sudiyalıq qalmıyım, ölüb getmişəm. Aralıqda mənə də birini vuracaqlar, bax, o kimi yıxacaqlar. Yaxşı özümü qorudum. Özə ingiliscədə sayacaqlar. Qurana, gördün nə tərsaydım da ingiliscə. Haa, demək, yüzə çatmışdın, zorla saxladın. Hə, Qurana, bax, doğrudan çox xoşuma gəldi. Dinar, həqiqətən. O qədər xoşuma gəldi, təbii alındı. Özümə şəxsən ləzzət elədi. Elə bizə də ləzzət elədi, əlaydı. Amma sən üçün ən belə yadda qalan, ən çox güldüyün yer hansı yer oldu? Mən ən çox güldüyüm yerə yıxılan. Yerə yıxılanda. Həqiqətən çox gülməkdir, biz də xeyli güldük. Amma Elnur, artıq sənə də gülmək qadağandı. Alqışlarınız da başladı. Olsun. Və nəhayət ki, bir həftə keçdi, yenə də efirdə bizik. Əmanət bənd. Və bugün biləcəyi əmanət bəndimiz kimdir? Beləliklə, bugün də hər həftə olduğu kimi iki iştirakçımız var. Onlardan biri, Atamoğlan Atamollayev. Buyurun. Buyurun. Hoş gəlmişsiniz. Burada oturmalı. Əli, hoş gəlmişsiniz. Hoş gününüz olsun. Sağ olun, buyurun, əyləşin. Və... Növbəti, Atamoğlan oğlanın rəqibi, Zərinquş Qaranquş qızı. Zərinquş nə də? Hoş gəlmişsiniz. Buyurun. Vəziyyət necə? Buna gireyim. Zəhmət olmasa. Saxlamaz. Çalışdığımız qədər ümid edirik ki, bu baş verməyəcək. Bata belərsən, bir dənə ehtiyat. Buyurun. Oy! Yarışa hazırıq. Oy, ana! Ana, gedirəm! Hazırıq. Allah dırdım.
Yarışa hazırıq? Bəli. Yarışdan qabaq istəyərdim sizinlə daha yaxından tanış olum. Buyurun, Qaranquş xanım. Zərinquş xanım, üzr istəyirəm. Qaranquş mənim anamdır. Qaranquş. Bilirsiniz, mənim atam quşbazı olubdu. Ona görə də hamımızın adı quşla başlayır. Əslində anamın adı Qaranquş deyil. Atam ona Qaranquş həmişə çağırır. Mən Qaranquşum. Təşəkkür, çox məzmunlu belə tanışdığa görə bəli. Mən özüm demeyeyim daha işte. Buyurun, eşitirik yaxşı. Mən özüm orta məktəbdə oxuyanda, 3-cü sinifdə oxuyanda pəncərədən yıxılmışam, amma mənə heç nə olmayıb. Quş kimi kişmişəm, quş kimi çı-çı-çı düşdüm. Ona görə də mənə bir yol qadım dəyişdilər. Zərinquş, çox maraqlı. Bitirdiniz? Demək olar ki. Və zəhmət olmasa atam oğlan oğlan, siz özünüzü bir təqdim edin, sizi də yaxından tanıyaq. Necə? Mənim üçün demirik, sizin üçün deyil. Bizə quş yoxdur. Deyirəm ki... Biz ovçular da bizi. Buyurun, eşidirik sizi de. Siz bizi eşidirsiniz. Eşidirik. Buyurun atam oğlan, oğlan özünüzü təqdim edin. Buyurun, eşidirik. Bizdə hamısı ovçulardı. Ovluyursunuz. Ha. Beləliklə, ilk sualım. Zərinquş xanım sizədir. Bəli. Dəvə quşu özünə quş deyə bilər. Ümumiyyətlə... quş özü yaxşı şeydir. Necə deyərlər ki, dəvə quşu özünə quş deyə bilər. Çünki adında quş var. Amma nə bilim, həm də dəvə demək olar. Məncə quş deyə bilər. Məncə sizin cavabınız bəli. Quş deyə bilər. Bəli. Beləliklə, doğru cavab. Bu cavab bəli. Doğru deyil. Ay baba! Qaranquş xanım. Zərinquş xanım. Dəvə quşu özünə quş deyə bilməz. Çünki o danışa bilmir. Beləliklə... Atam oğlan oğlan. Güzərəm, atam oğlan, oğlan, oğlan. Beləliklə, hər şey sizin əlinizdədir. Siz hələli Zərinquş xanım dənliyə bilərsiniz. Elə deyərdən, siz çıxan mən belə atardım da. Növbəti sualımız atam oğlan oğlanadır. Ay canım, İldə hansı ayda 28 gün var. Buyurun. Fevralda da məncə, hə? Nəş demirlər, edisinlər də. Siz fevral dediniz. Bəli. Beləliklə, doğru cavab. Bu cavab suza dolu belələr. Düz deyil. Allah sizi bir afır edəsin. Atam oğlan mı oğlan? Oğlan. İlin bütün aylarında 28 rəqəmi var. Sizin nəzərinizə. Zərinquş xanım, özünüzü doymadınız. Bəli. Doymadınız. Buyurun. Sualım sizədir. Aha. Xahişim, biraz diqqətli olun. Çayı hansı əllə qarışdırarlar? Mən özüm solaxıyam əslində. Amma çox işlərimi sağla görürəm. Solla gördüklərim də var. Məsəl üçün, küsəliyirəm solla. Ondan sonra, nə isə, solla çox iş görürəm. Beləliklə sizin cavabınız? Məncə, mən solaxı olduğuma görə sağ əllə... çayı sağ əllə qarışdırıram. Deməli, sizin cavabınız çayı sağ əllə qarışdıralım. Bəli. İnanıram ki, düzgündür. İndi isə doğru cavab. Buyurun. Və bu cavab düz deyil. Necə düzgündür?
Necə ya düzgün deyil? Deyirəm bununla qarışdırıram da. Zərin quş xanım, çayı qaşıqla qarışdırarlar. Atam oğlan oğlan. Mən bilsəydim bura gələndə kaskamı giyinərdim. Növbəti sualımız sizədir. Xahiş edirəm biraz diqqətli olun. Siz çox vaxt müsahibələrinizə deyirsiniz ki, sizə ağıllı suallar verən yoxdur. Və budur, biz sizin qarşınızdayıq. Beləliklə, o nədir ki, iki əli, iki qanadı... iki... quyruğu... üç başı... üç bədəni... 8 ayağı var. Öyle şey yoktu ki. Deyirsiniz ki böyle bir şey yoktur. Yoktu anne. İndi ise doğru cevap. Fikirleş de. Doğru cevap sen ben canım. Doğruda ne tökeceğiler? İndi ise. Köç gibi bilseydim burada oturardı. Doğru cevabımız gelir. Mene bak mene. Deyim. Bu. Bu. Mene bu. Oldu. Siz dediniz ki. Belə bir şey yoxdur. Mən dururum burada. Mən sizə deyirəm. Mənə bax deyim. O nədir ki? İki əli, iki qanadı, iki quyruğu, üç başı, üç bədəni və 8 ayağı var. Deyirəm. Bu əlində toyuq tutmuş atlıdır. Siz tapmadınız. Aa, bu başqa məsələ. Kimimizin suallarda deyil, kim orada? Sən kim suallarda oldu? Sən başla mənim başıma tökülənlərindən tökür bir kür. Aa! Siz öz halınıza yalnız. Mənə, mənə çətin suallar verirsiniz. Nə var üç dənə baş, üç dənə bədən, üç dənə quyruq, üç dənə qədər. Qərədi, deyərdim də nədir? Yaxşı. Nədir? O zaman sizə. Deyərəm sonra. Mən bildim nədir. Bir kişi yük maşını sürür. Nə qarır? Yük maşını sürür. Aha. Maşının işıqları işləmir. Ay da çıxmayıb. Birdən maşının qabağına bir qadın çıxır. O kişi o qadını necə gördü ki, maşını saxlaya bildi? Buy, aşkı taxıbdı yəqin. Dün aşkısı. Qaranlıqdır, maşının işıqları xarab olub, arvad da gəl əyindən bəyənə. Qadıma deyərlər, gecənin gözünü hardan qabara gezsən. Məncə aşkı taxıb. Aşkı, eynək taxıb. Hə, gün aşkısı. Beləliklə, doğru cavab. Və bu cavab doğru deyil. Bip! Yəsin, mənim ürəyim ağır deyəm buna. Əzizim. Götür ye. Hava işıqlı, günəşli bir gün idi. Kömək elə bilər, ha? Nuş eləyir. Ay Allah! Ay Allah! Allah sizi var eləsin. Sizdən başımda var. Sizə biraz asan sual gələcək. Buyurun. Hamamda 4 künc ağ. O nədir? Sabun. Hamamda 4 künc ağ. Sabun. Sabun. Və beləliyə... Ha, vanna, vanna. Sabun yoxsa vanna? İkisi də bir şeydir, hə? Sabun, sabun. Sabun olanda var, nə gözə sabunu alsan. Beləliyə, doğru cavab. Və bu cavab... Doğru. Deyil. Deyil. Hadi. Bu ne da? Normal bir şey tökün. Onda gel otur burada. Hayda. Hayda. Ve doğru cevabı maraqlanmırsınız nedir? Buyurun nedir? Hamamda ağ 4 günç soyucu ducudu. Ne? Ha? Soyucu ducu. Cucu ne da? Soyucu. Sizdə dıyacı deyirlər. Parçı peltəkdir. Aparıcı uzunla para bilmir.
Soyucu. Soyucu. Hamama soyucu qoyarlar. Soyucu özümündür, özüm bilərəm. İstəyirəm hamama qoyaram, istəyirəm. Yox, bir çubuq olur. Nəysə. Beləliklə, sual sizədir. Vay, dedim vay. Bax, bu maraqlıdır. Bu maraqlıdır. O nədir ki? Baş ayaq çevirəndə artır. Nə təri? O nədir ki? Baş ayaq çevirəndə artır. Yəni, böyüyür də. Bəli, belə də demək olar. Baş ayaq necə olur? Belə duranda necə artır? Adamı demirə deyil nədir ki? Hə, bu deyir artır. Hədə, nə isə belə kəlləməyələ qoysa da artır. Xayiş edirəm, özünüz fikirləşin. Nə türlü? Tisbağa? Harasından artır? Haa, düzdür, tisbağa. Belə qoysa başı çıxardır oradan. Sizin cavabınız tisbağadır. Mən qəbul edeyim. Bəli. Tisbağa? Beləliklə, siz başa ayaq qoyursunuz. Doğru cavabımız gəlir. Və bu cavaba düzdür. Düz. Düz. Mənim ürəyim ağırdı buna. Mənim ürəyim ağırdı buna. Həsənə, bəlkə bir gün pomidor da doğru sürpüsünə yorda. Vay, vay, beyləmi. Ben dedim sıfakadı. Vay vay. Bu ben çok asan bir sual idi. Neydi? Cevabı ise 6 rəqəmidir. Çevirende 9 olur. Sonuncu sual gelir. Buyur. Bu sizin son şansınızdır. Eğer siz bu suala doğru cevap verseniz bizim baş sponsorumuz olan Son Model Avtomobil. Akka avtomobili sizin olacaq. Beləliklə, sualım. Çayın üzərində qayıq var. Qayığın içində ocaq var. Ocağın üstündə dolma var. Qayıq ipdən qırılır və üzür. Dolmanı necə qarışdırsınlar ki, yanmasın? Dolmanı qaçışdırmalar ki, mənim əzim. Necə? Dolmanı qaçışdırmalar. Qəbul edin bu cavabı. Bəli. Siz. Əminsiz? Bəli. Bəlkə bir dostlara müraciət edib məsləhətləşirsiniz? Elədir. Dolma qaçışdırma. Və bu cavab, biz sualını haqq yerdən heç vaxt vermirik. Və bu cavab... Doğrudur! Başqa məsələ. Gəyərti zət gəyir, başında yetirir. Və əziz tamaşaçılar, bugünlük son. Gəlin həftə görüşmə ümidi ilə. Sağ olun. İt günündə, quş günündə. Amma mən doğru səmimi ürəkdən gələn bir kəlməmdir. Bu xanımları gürültü alqışlayıq, xayişə. Allah bu iki qızın içində boş təxdir əsəm. Mən nə bilim, sağ olun deyirəm. Sən çox sağ ol. Amma sənin üçün bu parçada ən yadda qalan, ən çox güldüyün nə oldu? Yəni, göydən üstünə nə? Güldüyüm yox, mənim hiç suallar nə fikrimə keçirdi, nə bir şey ki, üstümə bu dəqiqə su dökülecək, ya kraska dökülecək. Ya, biz sana kıyamaz. Hər biri yadımdadır, təşəkkürümü bildirim. Sağ ol, sən də çox sağ ol. Çox gözəl, çox mükəmməl, bir gürültülü alqışlıya, belə ürəkdən. Çox sağ ol, Elin, sən də alqışlayırım. Çox sağ ol, bunu keçir. Bu yerdə ekrana daha yaxın oturun, çünki daha vacib deyəcəklərim var. Baş sponsorumuz 1947-ci ildən bəri adıyla və dadıyla dillər əzbəri olan Badamlıdan danışmaq istəyirəm. Biz Badamlını çox sevirik, onu sevə-sevə içirik, ürəyimiz istədiyi qədər içirik. Ona görə ki, təbii süfrə suyudur. Təbii süfrə suyunu da istədiyin qədər içə bilərsən. Badamlı min bir dərdin dərmanıdır. İnsan orqanizmi üçün olduqca yararlı və faydalıdır.
Badamlı yerdən elə qazlı halda çıxır. Sonradan bəzi sular kimi ona qaz vurulmur. Badamlının qazsız suyu, qazlı suyu. Təbii meyvələrdən hazırlanmış dadlı, ləzzətli şirələri hamının sevimlisidir. Ən gözəl məclislərimizin, süfrələrimizin yaraşığıdır. Bir də anaların nəzərinə çatdırım ki, südəmər körpələrin qidalarının hazırlanmasında badamının qazsız suyundan istifadə eləyin. Çünki həkimlər də hətta tövsiyə eləyirlər bunu. Bu, uşaq orqanizminə olduqca xeyirlidir. Yəni, əvəzsiz xeyri var. Mütləq badamının qazsız suyundan körpələrinizin qidalarının hazırlanmasında istifadə edin. Əgər 19 litrlik qablarda olan badamının qazsız suyundan sifariş vermək istəyirsinizsə, onda əlaqə nömrələrini hazırda ekranda görürsünüz. Mütləq zəng edin, sifariş verin. Ürəklərə sərinlik gətirən badamlıya, baş sponsorumuza dərin təşəkkürümüzü bildiririk. Bu yerdə ekrana yaxın oturun, çünki ömür klinikası haqqında olduqca vacib məlumatım var. Bir çox insanlar şəkər xəstəliyindən əziyyət çəkirlər. Şəkər xəstəliyi də bildiyiniz kimi gözü, sinir sistemini, qara ciyəri, damarları, böyrəkləri tamamilə zədəliyib sıradan çıxarır. Və şəkər xəstələri demək olar ki, çox halarda insulindən bir də dərmanlardan istifadə edirlər. Amma heç də bu dərmanlar bayaq sadaladığım orqanların fəaliyyətini yenidən bərpa eləmir. Amma ömür klinikasında şəkər xəstələrini tamamilə fərqli və fərdi şəkildə müalicə edirlər. Demək, gözün bərpası üçün, göz üçün olan yoga məşğələlərindən və zəlidən istifadə edirlər. Damarlar üçün, yaxşılaşması üçün damarların, azon torbalarından, eyni zamanda limfa drenajdan istifadə edirlər. Sinir sisteminin bərpası üçün iynə batırmadan, qara ciyəri və böyrəklərin bərpası üçün eyni zamanda şəkər xəstəliyinin müalicə olunması üçün xüsusi şəfalı dərman bitkilərindən hazırlanan eliksir təqdim edirlər ki, bütün bunlar hamısı müalicə kursuna daxildir, hansı ki bu prosedur bitəndən sonra xəstə özünü olduqca sağlam və gümrah hiss eləyir. Eyni zamanda həmin xəstələr də klinika tərəfindən nəzarətə götürülür və onlara xüsusi qida və həyat tərzi rejimi tətbiq olunur. Bir də bizə baxan tamaşaçılara ömür klinikasının xüsusi elanını çatdırmaq istəyirəm. Çox diqqətli olun. Dekabrın 5-dən 11-nə qədər ömür klinikasının ən müasir aparatlarla təmin olunmuş kardiologiya mərkəzində ürək xəstəliyindən əziyyət çəkən pasientlər üçün kardioloqun konsultasiyası pulsuz olacaq. Bir həftə ərzində ürək xəstəliyindən şikayətlənən pasientlərə çox vacib olan 4 kardioloji müayinə, elektrokardioqrama, exokardiografiya, holter monitoringi və stres test müayinəsi, eləcə də analizlərə 20% güzəşt olacaq. Çalışın, bu kampaniyadan bəhrələnin. Ünvan Həsən Əliyev küçəsi 135A. Əlaqə nömrələrini hazırda ekranda görürsünüz. Ömrümüzə sevinç, xoşbəxtlik, sağlamlıq, gümrahlıq bəxş edən ömür klinikasına öz dərin təşəkkürümüzü bildiririk. Çox sağ olsun. Bu yerdə mən sizə gözəlliyinə, böyüklüyünə, istirahət mərkəzi olduğuna görə, sağlamlıq mərkəzi olduğuna görə Azərbaycanda analoqu olmayan Astoria Bakı Fitness Spa mərkəzinə söz açmaq istəyirəm, əziz xanımlar. Bura həqiqətən çox möhtəşəmdir. Burada bütün normativlərə uyğun hovuzlar, uşaq əyləncəsi, hansı ki uşaqlarınızı da apara bilərsiniz. Bundan başqa, ən müasir idman qurğuları, məşqlərin köməyi ilə, yüksək dərəcəli məşqlərin köməyi ilə öz bədən quruluşunuzu ideal şəklə gətirə bilərsiniz. Bundan başqa, burada fitness salı, jacuzzi, sauna, türk hamamı, aerobika, aqua aerobika, rəqs, yoga, çox şeylər, çox prosedurlar var, gözəllik salonu var. Bir də qeyd edeyim ki, qadın kompleksində personal sırf qadınlardan ibarətdir. Əziz xanımlar, gözəlliyin, sağlamlığın, komfortun dadını yalnız və yalnız Astoria Bakı Fitness Spa mərkəzində çıxarır. Təşəkkür edirik sponsorumuza.
Hazırda bax üzərimdə gördüyünüz bu xalis okean mirvarisindən ibarət zinət əşyası Mikura Pure şirkətinə məxsusdur. Mikura Pure şirkəti Azərbaycanda düz 4 ildir ki fəaliyyət göstərir, tanınır, sevilir, alıcıları günü-gündən çoxalır və Mikura Pure-un alıcıları aldıqları bu zinət əşyaları ən kübar məclislərə giyinib gedirlər. Və bunu nəzərə alan Mikura Pure şirkəti öz fəaliyyətini daha da genişləndirir. Belə ki, Pearl House evində siz bundan sonra harada görsəniz, görəcəksiniz ki, orada müxtəlif brendlərdə, müxtəlif çeşidlərdə mirvari dəstləri var və bunlardan biri də Almira mirvari dəstləri olacaq ki, bu da bütün yaş dövrlərini, həm yaşlı xanımlar üçün olacaq, həm gənc xanımlar üçün, həm klassik, həm modern üslubda bəyənən insanlar üçün olacaq. Mütləq gedin, baş çəkin. Hazırda üzərimdə gördüyünüz bu xalis okean mirvarisindən ibarət zinət əşyası Mikura Pure şirkətinə məxsusdur. Hansı ki, bax, qara mirvari ilə, daha sonra ağ qızılla, brilliantlarla işlənib, bundan başqa Mikura Pure şirkətində bütün rənglərdə olan mirvarilər, sarı qızılla və digər qiymətli daşlarla olan işləmələr var. Mütləq gedin, Mikura Pure şirkətinə baş çəkin və bu gözəlliyi öz gözlərinizlə görün. Təşəkkür edirik sponsorumuza. Əziz tamaşaçılar, mən sizə yeni sponsorumuzdan saç ağarmasının qarşısını alan, eyni zamanda artıq ağarmış saçları qaraldan Bionex şampunlarından danışmaq istəyirəm. Karex laboratoriyalarının araşdırma və inkişaf çalışmaları nəticəsində istehsal edilən və saç ağarmasına qarşı əsaslı tərkibə sahib olan Bionex şampunları saçı ağaran və təbii saç rənginə bərpa eləmək istəyən hər kəsə tövsiyə edirik. Demək istəyirəm ki, 100% təbii maddələrdən ibarət Bionex saç ağarmasının qarşısını almaq üçün ənənəvi olaraq əsrlərdə istifadə edilən bitki suyundan hazırlanıb. Bionex-dən əminliklə istifadə edə bilərsiniz, çünki orada qurğuşun asetat, süni rəngləndirici, zərərli maddələr və yaxud da qatqı maddəsi qətiyyən yoxdur. Bionex-dən istifadə edərkən saçlarınıza hətta boya vura bilərsiniz. Gecə saçlarınıza sprey vurursunuz, istifadə qaydasını başa salıram. Demək, spreyi gecə saçlarınıza vurursunuz, 8 saat saxlayırsınız, dərhal yumaq olmaz. Sonra Bionex-in şampunu ilə saçlarınızı yaxalayırsınız. Və özünüz də görəcəksiniz ki, 3 aydan sonra sizin ağarmış saçlarınız qaralacaq və beləliklə qocalığa son, gəncliyə xoş gəldin. Məhz Bionex şampunları ilə təşəkkür edirik sponsorumuza. Sponsorlarımızdan bu qədər. İndi bağlanırıq reklamlara. Reklamlardan sonra daha maraqlı olacaq. Mütləq baxın. Qırmızı şalvar, yaşıl köynək, sarı ayaqqabı. Axırıncı dəfə nə vaxt giymisən? Həyatımda giymirəm. Sazın ağırdır. Boğazına həmişə taxdığın sepin. Sepin. Sepin sazdan ağırdır. Bəli. Pulunu balta kəsmir, yoxsa balta almağa pulun yoxdur. Pulum var ki, baltam da olsun. Namiklə dəyişə bilərsən. Ya Pet Mustafa, yenə ya Namik. Qara çuxuru ilə. Hə, dəyişərəm. Sənin də gic gülmək tutur. Hərdən olur. Bura gələndə olur ha. Sevdiyin şəxs var, varsa baş hərfi. Nə? Ən az gülən qonağımız. Badamlı mineral sularının baş sponsorluğu Mikura Pure-ün saç ağarmasının qarşısını alan Bionex şampunlarının Astoria Fitness və Spa mərkəzinin sponsorluğu Ömür Klinikasının təşkilatı dəstəyi ilə burada və indi reklamlardan sonra davam edəcək. We'll be right back.
Sualım olacaq. Daha doğrusu tamaşaçılar sizə 30 daha çox sual göndəriblər. Mən bir dəqiqə ərzində sizin 30 suala cavab verməyinizi istəyəcəm. Birinci, Elnur səndən başlayaq. Telli nəfəsin dərsin biraz. Demək beləliklə, bir dəqiqə ərzində. Amma narahat olma. Suala cavab verin, düzgün cavab verməsə də buradan göydən başını heç nə yağmayacaq. Yaxşı, vaxt getdi. 5 mərtəbəli torta niyə lift qoymurlar? Çünki ehtiyac yoxdur. Qırmızı şalvar, yaşıl köynək, sarı ayaqqabı axırıncı dəfə nə vaxt giymisən? Həyatımda giymirəm. Ürəyində xal qalıbsa, niyə plastik əməliyyatı elətdirmirsən? Vaxtı gələndə də eləyəcəm. Gözünün kəllənə çıxan vaxt olub? Momentlər olur. Sözün arxasında dayanırsan, yoxsa yanında? Arxasında. Nə olanda başını itirirsən? Nə olanda başımı itirirəm? Başımı düzəldə itirirəm. Apa bilmirəm. Bu il Braziliyadakı karnavala qatılacaqsan. İnşallah. Sən də gic gülmək tutur. Hərdən... Bura gələndə olur ha. Tutdum. Düşünürsən mi ki, düşüncəsizlər düşünməməzlikdən düşüncəsizlik eləyirlər? Düşünmürəm, yox. Kitabı yenə hecayla oxuyursan? Əlbəttə, istəyirsən, oxuyayım yenə də. Yox, lazım deyil. P-R-İ-X-O-T, nə oldu qazan? Kimsə sənə deyib ki, bir kirmiş dur. O qədər olur. Kimi kutu da ilan kimi görürsən? O qədər bu səhnədə var ki, ilanlar. Nağların sonunda düşən almalar, yeri almalardır. Əlbəttə, Qızıl Əhməd. Pulunu balta kəsmir, yoxsa balta almağa pulun yoxdur. Pulum var ki, baltamda olsun. Əssalam, vaxt tamamdır. Axıl gəsəndir. Bax belə. Demək belə, Teli, həmin qayda qanun sənə də aiddir. Beləliklə, vaxt getdi. Neçənci yerdən saz köklüyürsən? Balaca vaxtdan. Səninlə çoxdandır kimi əlaqə saxlamır? Bilmirəm. Sazın ağırdır, boğazına həmişə taxdığın sepir? Sepim. Sepin sazdan ağırdır. Bəli.
Oyda. Sevdiğin şəxs var, varsa baş hərfi. Nə? Yoxdur, dedə bə. Sevdiyin şəxsi avtomobilə, telefona, masaya niyə qısqanırsan ki? Çünki hətta oturduğu skamyaya. Hə, çünki sevirəm axı onu. Aha. Hörümçək toru bəsdir yoxsa Polad? Polad. Hörümçək toru. Axırıncı dəfə efirə nə vaxt şalvar geyinmisən? Geyinməmişəm. Ad nə tər yəni geyinməmişəm? Geyinməmişəm. Tez oxutam. Hə, namiklə dəyişə bilərsəm. Ya Pet Mustafa, yenə ya namik. Qara çuxuru ilə. Hə, dəyişərəm. Mən onu burdan salamlayıram. Hələ fikrindən vaz keçirəm. Çox istəyirəm onu. Daha sonra, hansı müğənniləri bir-birindən dəyişik salırsam? Ayazla Zamiqi. Gözün tez-tez yol çəkir? Yox. Neçə vaxt kimə zəng eləyirsən, zəng çatmır? Heç kimə. İnsan gün ərzində neçə kilo yemək qəbul edir? Mən şəxsən 30 dənə xəngəl yeyirəm. Maşallah, görünür. 100 stəkan qəhvə içmək insana nə edə bilər? Davlinasını qaldırar. Öldürər, nə davlinasını? Hansı söhbətdə istəmirsən ki, adın hallansın? Qalmaqalda. Qalmaqalda. Ay, qardaş. Biraz qalmışdı da. Hə, çox, mən deyim ki, iki sual qalmışdı haradasa. Hər halda öhdəsindən gəldim. Demək belə, hər halda nəticə pis deyir. Sən olimpiyadaya göndərmək olar. Demişik, gülmüşük. Burada nə eləmişik, hamısını sayan var. Daha doğrusu, ən az gülən qonağımıza xüsusi hədiyəmiz də var. Eləyəm mən olam. Buyurun, çıxaq səhnəyə. Orada biləcəyik. İcazənizə təşəkkürlərimi bildirim. Çox gözəl gül buketləri təqdim elədiyinə görə siz məni gül salonuna dərin təşəkkürlərimi bildirirəm və demək istəyirəm ki, xoş günlərinizdə mütləq siz məni gül salonuna bir baş çəkin. Geyinmə görə özümə təşəkkür edirəm, sağ olay Dilarə. Saç düzümə, makyajıma görə isə həmişəki kimi zövqlü, çox sevdiyim stilist Bahara və Xatun salonuna sonsuz təşəkkürlərim. Və bizim beləliklə ən az gülən qonağımız demək belə necə ki telli studio olmuşdu axırda qulağım dişlədi imkanı olmadı ki onu göstərsin demək belə axırda qaliblər necə elan edirlər demək belə 1 2 3 4 Yeri gəlmişkən, həm də sənə ona görə verdi ki, pencəyini rənginə düşürdü. Mənə bunu, mənə bunu. Məni heyran etdi telli borçalı, borçalı. Məni heyran etdi telli borçalı, borçalı. Çox sağ olun. Həmişə üzünüzdən gülüş, sevinç, təbəssüm heç əksik olmasın. Sizə özlərin təşəkkürümüzü bildirik. Sizdən bir yerdə çox xoş idi. Dilara xanım, biz də təşəkkür edirik. Mən bunu həmişə hər bir yerə, hər dəfə arzulayıram ki, necə ki var, elə də davam eləsin. Necə ki var, nəyə görə deyirəm, nəyə deyirəm. Yəni, hər bir azərbaycanlı evində Ekran açılır, mən çal çağır demişim. Bəli. Siz hər bir kəsin ürəyindəsiz. Özü də belə, yəni uşaq uşağın yox ha. Uşaqdan tutma böyüyün. Bütün böyüklərə qədər hər kəsin ürəyindəsiz. Hər üç xanımın üçünə də var olun deyirəm. Çox sağ ol. Təşəkkür edirəm. Sağ ol. Və hər birinizə bütün kamera arxası əziyyə çəkəndə. Sağ ol, çox sağ olun. Çox sağ olun və sonda demək istəyirəm ki, və salam bugünlük tamam.